Azərbaycan ordusunun general mayoru Polad Həşimov qəhrəmancasına şəhid olub. Report xəbər verir ki, bunu cəbhə bölgəsində jurnalistlərin suallarını cavablandıran Müdafiə Nazirinin müavini general-leytenant Kərim Vəliyev deyib. 2 sutka ərzində düşmənə sarsıdıcı atəş zərbələri endirilmişdir. Düşmənin 100-ədək canlı qüvvəsi məhv edilib. Çoxlu sayda texnika, döyüş texnikası, nəqliyyatı, mühüm obyektlər darmadağın olunub və məhv edilib. Bugün səhər saatlarında döyüş zamanı Azərbaycan ordusunun general mayoru Polad Həşimov və polkovnik İlqar Mirzəyev qəhrəmancasına şəhid olub. O bildirib, düşmən hücumunun qarşısını alarkən döyüşdə Azərbaycan ordusunun aşağıda adları çəkilən hərbi qulluqçular da şəhid olub. 1. Mayor Əhmədov Namiq Hacanoğlu 2. Mayor Novruzov Anar Gülverdi oğlu 3. Gizir Zeynallı İlqar Ayazoğlu 4. Gizir Babayev Yaşar Vasif oğlu 5. Müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu əsgər Mustafazadə Elçin Arif oğlu. Allah rəhmət eləsin.